Nazirlər kabineti yanında operativ qərargahın briefingi keçirilib. Briefingdə prezidentin köməkçiləri Hikmət Hacıyev və Şahmar Mövsümov, təbibin şöbə müdiri Yaqut Qarayeva iştirak ediblər. Azərbaycanda da biz koronavirusun yayılması tendensiyasını özümüzdə müşahidə edirik və son günlər ərzində, son həftələr ərzində bu yayılma dinamikası və tendensiyası da hər birimizi narahat edir. Artıq hər birimiz deyə bilərik ki, çox yaxın qohumlarımızda, yaxın dostlarımızda, yaxın çevrələrimizdə yoluxma halları sanki bir adi bir tendensiya halını almışdır. Amma bu eyni zamanda müəyyən bir faciəvi nəticələrlə də müşahidə olunur. Artıq sosial şəbəkələrdə də, ölkə mediasında da, biz hətta öz yaxın təmaslarımızda da ölüm hallarının, yəni koronavirusun doğurduğu ölüm və faciəvi halların bilavasitə şahidi oluruq ki, çox təəssüflə burada müəyyən bir artma dinamikası da özünü büruzə verməkdədir. Bu da təbii ki, bir vətəndaş olaraq ölkə ictimaiyyətini ciddi sürətlə narahat edir. Artıq ölkənin ictimai dairələrində, ölkə mediasında koronavirusla əlaqədar sərtləşdirici tədbirlərin daha da artırılması istiqamətində tələblər və müraciətlər də vardır. Və koronavirusun yayılması ilə əlaqədar bir vacib məqamı da qeyd etmək istərdik ki, yəni tendensiyalar və araşdırmalar da bunu göstərir ki, koronavirusa yoluxmuş bir şəxs hər hansı bir qeyri-simptomatik şəkildə bunu keçirdirsə və yaxud da o zəif simptomlar şəraitində fəaliyyət göstərirsə, onun gündəlik hərəkət trayektoriyasından asılı olaraq gün ərzində 2-3 nəfər yoluxa bilər. Aylıq əsasda eyni bir hərəkət trayektoriyası, eyni bir hərəkət fəaliyyəti ilə bu insan davam etdiyi şəkildə bu 400 nəfərdən artıq insanın yoluxması deməkdir. Bu da bir mənalı şəkildə ölkənin səhiyyə sistemi üzərində əlavə ağırlıq və yük yaradır və hətta o həddə çata bilər ki, bilavasitə tibbi müdaxiləyə ehtiyacı olan insanlar kənarda qala bilərlər. Çünki ölkənin səhiyyə sisteminində qəbul etmə imkanların məhdudiyyəti və çərçivəsi vardır ki, bunu da biz əvvəlki briefinglərimizdə ətraflı şəkildə müraciət etmişik. Ona görə də bu istiqamətdə olan tendensiyalar və ölkəmizdə koronavirusun yayılması hallarını da nəzərə alaraq, məsələn, bugün ümumilikdə ölkə üzrə aktiv xəstələrin sayı 56 mindən artıq göstərilir. Hətta bəlkə testlərdən keçməyərək və özünün də bilməyəcək müxtəlif yüngül surətdə simptomu olan şəxslər də vardır ki, bəlkə də ümumi bir çərçivədən kənardadırlar. Həmçinin evdə müalicə olunan şəxslərin sayı isə 48 min nəfər kimi göstərilir və xəstəxanada aktiv müalicə alan şəxslərin sayı isə 8 min nəfərdən artıqdır. Yeni yoluxma halları isə 4500 nəfərdən artıq bir tendensiyadır ki, bu da təbii ki, kifayət qədər həyəcan təbili çalacaq rəqəmlərdir və bu da qeyd etdiyimiz kimi ölkə ictimaiyyətində də geniş şəkildə müzakirə olunur. Tibbi mütəxəssislər də sərtləşdirici tədbirlərin dərhal görünməsi ilə əlaqədar həyəcan siqnallarını artıq ölkə ictimaiyyətində diqqətinə çatdırırlar. Ona görə də bu xüsusatları və koronavirusun ölkədə yayılması tendensiyasını və dünyada baş verən, həmçinin də Azərbaycan Respublikasının qonşuluğunda olan ölkələrdə, xüsusilə də Gürcüstan, Rusiya Federasiyası, İran İslam Respublikasını, həmçinin Avropa İttifaqı ölkələrində artma tendensiyasını nəzərə alaraq, Azərbaycan Respublikasında da sərtləşdirici tədbirlərin daha da gücləndirilməsi ilə əlaqədar qərarlar qəbul edilmişdir ki, bu Nazirlər Kabinetinin yanında fəaliyyət göstərən operativ qərargahın qərarlarını diqqətinizə çatdırmaq istərdik. Və burada onu nəzərinizə çatdırmaq istərdik ki, bu qərarların qəbul edilməsində ilk növbədə əsas məram və niyyət Azərbaycan vətəndaşlarının sağlamlığının qorunması, ölüm hallarının qarşısının alınması və yaxud da bunların sayının azaldılmasına nail olunmasından ibarətdir. Artıq dünyada da vaksinlərlə əlaqədar tendensiyalar gedir. Hörmətli həmkarlarım daha təfərrüatlı şəkildə bu məsələlər barədə məlumat verəcəklər. Ona qədər vaksinin geniş bir miqyasda kütləvi şəkildə tətbiqinə gələn bir dövrə qədər biz vətəndaşlarımızın sağlamlığını, xüsusilə də ölüm hallarının qarşısının alınması istiqamətində dövlət və vətəndaş həmrəyliyi prinsipindən çıxış edərək birgə səylərlə çalışmalıyıq. Və burada qeyd etdiyimiz kimi də ilk növbədə vətəndaşlarımızın sağlamlığı və səhiyyə sistemimizin üzərinə düşən yükün də azaldılması vacib bir şərtdir, vacib bir amildir. Belə ki, sentyabrın 27-sindən Ermənistanın ölkəmizə qarşı başladığı təcavüzündən bugünə qədər Azərbaycanın səhiyyə sistemi çox gərgin bir şəraitdə, yəni iki bir cəbhədə fəaliyyət göstərmişdir. Bu, hər bir vətəndaş olaraq, hər birimiz də demək olar ki, bir iki cəbhədə fəaliyyət göstərmişik. Bu cəbhələrdən biri də gözə görünməz koronavirus cəbhəsi idi ki, bugün də Azərbaycanda, yəni ölkəmizdə istər hərbi, istər mülki xarakterli tibbi müəssisələrdə 919-dan artıq əsgər və zabitlərimizin müalicəsi davam etdirilir. Yəni onları da qorumaq, onlara da lazımi tibbi qayğı və dəstəyin göstərilməsi hər birimiz üçün, belə deyək, müqəddəs bir vəzifələrdən biridir. Ona görə də bu kimi halları və xüsusiyyətləri nəzərə alaraq qərara alınmışdır ki, ölkə üzrə xüsusi karantin rejimi 2021-ci il 31 yanvara qədər uzadılsın.
Həmçinin də 2020-ci il 14 dekabr tarixindən etibarən 2021-ci il 18 yanvara qədər ölkə üzərində sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq edilsin. Xüsusi sərtləşdirilmiş xüsusi karantin rejimi ilə əlaqədar artıq ölkə ictimaiyyətində və bizim davranışımızda buna uyğunlaşma və adaptasiya qaydaları vardır. Artıq yay dövründə, hətta 2020-ci ilin yaz dövründə bu istiqamətdə müxtəlif addımlar atılmışdır ki, bu da bizim yəni ölkə ictimaiyyətinin bununla əlaqədar kifayət dərəcədə məlumatı vardır. Mahiyyət etibarilə eyni prinsiplər və eyni parametrlər bu halda da davam etdiriləcəkdir. Və bu xüsusda qeyd etmək istərdim ki, 14 dekabr tarixindən etibarən əsasən ölkəmizin əsas şəhərlərində və rayon mərkəzlərində, bura xüsusilə Bakı şəhəri, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərləri və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəlləbad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsivar və İsmayıllı kimi rayon mərkəzlərində xüsusi bir hərəkət məhdudiyyəti tətbiq edilir ki, bununla da əlaqədar olaraq SMS icazə sistemi şərtləri və halları tətbiq ediləcəkdir. Və müvafiq dövlət qurumlarına, həmçinin də özəl hüquqi şəxslərin və özəl sektordə çalışan insanlardan və şəxslərdən də xahiş olunur ki, onlar əməkdaşlarının qeydiyyatlarını artıq 9 dekabr tarixindən müvafiq olaraq sistemə yüklənməsini və Daxili İşlər Nazirliyi vasitəsilə müvafiq icazələrin alınması sistemlərinə başlamış olsunlar. Həmçinin də nəqliyyatla əlaqədar tətbiq olunan məhdudiyyətlərdə eyni şərtlər altında qüvvədə qalmaqda davam edir. Burada xüsusilə bir məqamı qeyd etmək istərdim ki, 2021-ci il 31 yanvar tarixinə qədər Bakı şəhərində metropolitenin fəaliyyətinə tətbiq olunan məhdudiyyət qüvvədə qalmaqda davam edəcəkdir. Yəni, ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyətinə tətbiq olunan məhdudiyyətlər isə 31 yanvara qədər onlar da qüvvədə qalmaqda davam edəcəkdir. Bununla əlaqədar, yəni iqtisadi xarakter daşıyan və vətəndaşlarımıza maddi dəstək xarakteri daşıyan hallar barədə hörmətli həmkarım Şahmar müəllim əhatəli məlumat verəcəkdir. Və bir qədər də bir məqamda xüsusi vurğulamaq istərdim ki, biz hər bir xüsusiyyətdə bunu qeyd edirik. Bu da maskaların taxılması və sosial məsafə qaydalarına riayət edilməsidir ki, yəni vaksinlərin kütləvi şəkildə ölkə miqyasında tətbiq olunması, onun real və pozitiv nəticələrini görənə qədər əlimizdə olan əsas vasitələr məhz sosial məsafənin tətbiq olunması, gigiyena qaydalarına riayət olunması və maskalardan istifadə edilməsi kimi hallardır. Və burada həmçinin də mən bir məqamı, əlavə olaraq bir məqamı qeyd etmək istərdim ki, bu da bilavasitə Daxili İşlər Nazirliyi orqanlarının üzərinə düşən yüklə əlaqədərdir. Bildiyimiz kimi, Azərbaycan Respublikasının ərazilərinin işğaldan azad edilməsində Daxili İşlər Nazirliyi və xüsusən də daxili qoşunların şəxsi heyəti də yaxından iştirak etmişdi. Ölkə ərazisində komendant saatı rejiminin həyata keçirilməsində də daxili qoşunların əməkdaşları yaxından iştirak edirlər. Həmçinin də Ali Baş Komandanın müvafiq sərəncamına uyğun olaraq işğaldan azad edilmiş ərazilərimizdə də komendatura rejimini məhz daxili qoşunların şəxsi heyəti həyata keçirir. Eyni zamanda da ölkə ərazisində koronavirusla əlaqədar müəyyən olunmuş qaydalara riayət edilməsi və ictimai asayişin bu istiqamətdə təmin edilməsi ilə bağlı olaraq fəaliyyətləri də Daxili İşlər Nazirliyi orqanları həyata keçirir. Ona görə də onların üzərinə olan yükü də nəzərə alaraq, onların da üzərinə düşən bu məsuliyyətli və şərəfli vəzifənin yerinə yetirilməsi proses çərçivəsində vətəndaşlarımızın da maksimum şəkildə qaydalara riayət etməsini çox xahiş edirik. Belə ki, bəzi hallar olur ki, koronavirusa yoluxmuş şəxslər və özü də bilərəkdən ki, koronavirusa yoluxub və onların sərbəst şəkildə küçələrdə gəzməsi kimi hallar baş verir. Bu kimi fəaliyyəti həyata keçirən vətəndaşlarımız öz həyatı ilə bərabər digər insanların həyatı üçün çox ciddi şəkildə təhlükə törədirlər və bilərəkdən də bunun həyata keçirilməsi və küçələrdə sərbəst şəkildə dolaşması bu digər insanların həyatını ciddi şəkildə təhlükə altına qoymaq deməkdir. Ola bilər ki, hər hansı bir insan bunu çox asan bir şəkildə, yüngül şəkildə keçirir, amma onun yoluxduğu insan çox ciddi bir fəlakətlə, yəni bir faciə ilə üzləşə bilər. Bu da onun ölümü ilə nəticələnə biləcək hallardır. Və bu minvalla mən xüsusi bir məqamı qeyd etmək istərdim ki, 2020-ci il ərzində ev şəraitində müalicə alınan və yaşadıqları ünvanları tərk etmiş koronavirus infeksiyasına yoluxmuş şəxslər barədə 266 cinayət işi açılmışdır. Onlardan 7-si xitam olunmuş, 1-nin icraatı dayandırılmış, 23-ünün istintaqı tamamlanaraq məhkəməyə verilmiş, 235-nin isə istintaqı davam etdirilir. Hətta Azərbaycan Respublikasının Cinayət Məcəlləsində bu xüsusda edilmiş müvafiq dəyişikliklərə uyğun olaraq bu kimi fəaliyyəti həyata keçirən şəxsləri də 3 ilə qədər müvafiq həbs tədbirləri gözləyə bilər.
Birincisi, insanlarımız yəni bu kimi həbs halları ilə üzləşməmək üçün bu kimi hallardan kənar durmalıdırlar. İkincisi isə fərdi məsuliyyət prinsipindən çıxış edərək digər insanları yoluxdurmamaq və insanların sağlamlığına hörmətlə yanaşmaq prinsipindən kənar durmaq şərti ilə özünə qapanma, özünü təcrid kimi hallara riayət etmələri vacib bir şərtlərdən biridir. Və daha təfərrüatlı şəkildə Nazirlər Kabineti yanında operativ qərargahın press release-i də və qərarı da yazılı formada ölkə mediasına təqdim olunacaqdır ki, ölkə ictimaiyyəti də tam təfərrüatı ilə tanış olsun. Bir də getmək istərdik ki, burada yəni həyata keçirilən tədbirlər mahiyyət etibarilə indiyə qədər əvvəlki sərtləşdirilmiş karantin rejimi çərçivəsində həyata keçirilmiş tədbirlərlə mahiyyət etibarilə eyni bir hallardır və bununla da əlaqədar olaraq ölkə ictimaiyyətinin də kifayət qədər məlumatı və artıq davranış təcrübəsi də vardır. Bir daha da fürsətdən istifadə edərək bu ikinci cəbhədə, yəni koronavirus cəbhəsində də bütün vətəndaşlarımızı maksimum dərəcədə səfərbərliyə çağırırıq və vaksinin də yaxınlaşması və vaksinin də ölkə miqyasında geniş bir miqyasda tətbiq olunması ilə əlaqədar olan vaxt bir o qədər də uzaqda deyil. O vaxta qədər gəlin birlikdə öz yaxınlarımızı, dostlarımızı, valideynlərimizi, ümumiyyətlə cəmiyyətimizi qoruyaq. Yəni, bunu da etiraf edək və bir daha da qeyd edək ki, ölüm hallarının baş verməsi hər birimizi ciddi şəkildə narahat edir. Demək olar ki, gündəlik əsasda tanıdığımız, bildiyimiz, hətta yaşlı olmayan insanların ölümü haqqında xəbərləri biz eşidirik. Hər birimizin də bundan sarsıntı keçirdiyimiz də gizli bir hal deyil və bunu etiraf etməliyik. Ona görə də bir daha da səylərimizi səfərbər edərək dövlətimiz və xalqımız birgə dəstəyimizlə bu cəbhədə də, yəni Qarabağ cəbhəsində çaldığımız qələbə kimi bu cəbhədə də qələbə çalmağımıza əminik. Bir daha təşəkkür edirəm. İndi ümumi operativ statistik məlumatların verilməsi və tibbi xüsusiyyətlər barədə məlumat verilməsi üçün sözü hörmətli Yaqut xanıma vermək istərdim. Sonra isə hörmətli həmkarım Şahmar müəllim müzakirəmizi davam etdirəcəkdir. Yaqut xanım, buyurun. Çox sağ olun. Mən də hər kəsi salamlayıram və həmkarımın sözünə qoşuluram ki, biz bu yaxın zamanlarda çox vacib bir qələbəmizi qazandıq və mən bir həkim olaraq ümid eləyirəm ki, bu bəlanın da öhdəsindən gələ biləcəyi hamımız birlikdə. Qeyd olunduğu kimi, bəzi statistik məlumatları mən sizə çatdırmaq istəyirəm. Bugün dünya üzrə koronavirusa yoluxmaların sayı 549.946 olmuşdur və beləliklə, ümumi olaraq, dünyada koronavirus yoluxmalarının sayı 66 milyonu keçmişdir. Azərbaycanda bugün 8 dekabr olan statistikamız. Yeni yoluxmaların sayı 4387, sağalanların sayı 3133 olmuşdur. Əgər diqqət eləmişsinizsə, tendensiya olaraq sağalanlarımızın sayında da artma var. Əlbəttə, bu ümid verici bir rəqəmlərdir. Lakin ən vacib olan rəqəm aktiv olan xəstələrin sayıdır ki, o artıq burada qeyd olundu. Bugün bizim aktiv olan xəstələrimizin sayı 59 mini keçmişdir və bu da ciddi olaraq səhiyyə sisteminin təziyə düşməsi deməkdir. Bugün aparılan test sayılarımız 18 mini keçmişdir. Mən xahiş eləyirəm bu rəqəmi də çox diqqət yetirək. Çünki biz test sayılarının testlərin artırılması haqqında suallar eşidirik. Yəni müqayisədə olaraq mən qeyd etmək istəyirəm ki, mart aylarında, aprel, yaz aylarında biz gündəlik olaraq maksimal 5000 test həyata keçirirdiksə, bugün bu rəqəmlərimiz bizim 20000-ə çatmışdır. Təəssüf ki, bugünkü ölüm sayı 38 olmuşdur, yəni 38 xəstəmizi biz itirmişdik. Beləliklə, ölkə üzrə ümumi keçirilən testlərin sayı artıq 1.865.000-dən çoxdur, yəni 2 milyona yaxınlaşır demək olar ki. Bəzi statistik məlumatları yenə diqqətinizə çatdırmaq istəyirəm. Çox vacib bir rəqəm odur ki, ümumi ölkə üzrə yoluxmaların 52%-i, yəni yarısından çoxu belə Bakı şəhərinin öhdəsinə düşür. Bu, çox vacib epidemioloji olaraq bir rəqəmdir. Sonra bir məsələyə də diqqətinizi çatdırmaq istəyirəm. Burada sərtləşmələr haqqında qeyd olundu ki, biz artıq mayın sonları, iyun aylarında getdiyimiz bəzi tədbirlərə getməliyik və mən burada bəzi rəqəmləri sizin diqqətinizə çatdırmaq istəyirəm. Əgər belə deyək, 6-cı, 7-ci aylarda, iyun-iyul aylarında bizim yoluxma faizimiz, yəni götürülən testlərin arasından pozitiv, müsbət çıxan nəticələrin faizini götürəndə bu hardasa 7, 8, 10%-in aşağı altında olurdusa, bugünkü gündə bizdə ölkə üzrə yoluxma faizi 25-in ortalama 25 deyə bilərik, amma 25-in üzərində də belə olur. Yəni ciddi şəkildə yoluxma faizində artma müşahidə olunur. Bunu da qeyd etmək istəyərdim. Eyni
rəqəmlər, yəni artımlar, məsələn, çox vacib olan, biz bunu hər dəfə təkrarlayırıq ki, intensiv terapiya yataqları, reanimasiyada olan xəstələrin sayı, bunlar görüləcək tədbirlər istiqamətində çox vacib bir məlumat verir bizə. Yəni, yenə də müqayisə etsək, 6-cı, 7-ci aylarından hal-hazırda 2 dəfə daha çox bizim intensiv terapiya və reanimasiyada yatan xəstələrimiz var. Bu da bizim üçün, yəni bəzi tədbirlərin görülməsi üçün çox vacib bir işarələrdir və buna da xahiş edirəm, diqqət eləyəsiniz. Bir də tibbi olaraq çox vacib bir məsələyə toxunmaq istəyirəm. Bugünkü gündə həkimlərimizi, xüsusən də müalicə ilə məşğul olan həkimlərimizi bir məsələ çox narahat eləyir. Bu da xəstələrin xəstəxanalara ağırlaşmış vəziyyətdə daxil olması. Və burada əsas məsələ evdə aparılan bəzi müalicələrdir ki, mən bunu xüsusən qeyd etmək istəyirəm. Əhali arasında çox sayda reseptlər dolaşır WhatsApp və sosial şəbəkələr vasitəsilə və biz xahiş elədik müalicə həkimlərimizdən bəzi xüsusiyyətləri qeyd eləyək. Ev şəraitində hansı dərman preparatları rahatlıqla hər kəs qəbul edə bilər? Bu vitamin preparatlarıdır əsasən. Bəzi qandurulaşdırıcı dərmanlardır ki, onları elə əhali qrupları var ki, xronik xəstəlikləri olan vətəndaşlar yəni daimi olaraq qəbul edirlər. Yəni, bu vətəndaşlar bu preparatları davam edə bilərlər qəbul etməyə. Amma başqa vətəndaşlar qandurucuları alırlarsa, mütləq olaraq həkim məsləhətinin altında almalıdırlar və dozaları mütləq olaraq həkimlə məsləhətləşməlidirlər. Çünki bu ciddi fəsadlara gətirib çıxarda bilər. Bundan əlavə olaraqsa, hər zaman biz qeyd etdiyimiz kimi, yataq rejimi və bol maye qəbulu tövsiyə olunur. Hansı dərman preparatları həkim təyinatı olmadan qəti qəbul etmək olmaz? Xahiş edirəm, buna diqqət eləyək. Bu, xüsusən hormonal preparatlar və steroidlar. Belə deyək, dexametazon bu dəqiqə bütün ölkədə çox ciddi şəkildə istifadə olunur və hətta apteklərdə bunu insanlara tövsiyə eləyirlər. Bu, çox ciddi bir səhvdir və xəstələrin evdə fəsadlaşmasına təsir edir. Ona görə də heç bir halda dexametazon və ya hər hansı başqa steroid preparatı həkim məsləhəti və təyinatı olmadan qəbul etmək olmaz. Eyni zamanda bura antibiotiklar və antiviral preparatlar da daxildir. Çox xahiş edirəm, buna diqqət eləyək. Çalışaq hamımız özümüzü daha sadə metodlarla qoruyaq, maskadan istifadə eləyək, fiziki məsafəni saxlayaq və əl gigiyenasına diqqət eləyək. Çox sağ olun. Çox sağ olun, hörmətli Yavud xanım. İndi isə sözü hörmətli həmkarım Şamar müəllimə verirəm. Buyurun, Şamar müəllim. Çox sağ olun, hörmətli Hikmət müəllim. Mən də istərdim qısa olaraq bugünkü verilmiş qərarın səbəbləri haqqında bir məlumat verim. Bildiyiniz kimi biz koronavirusun Azərbaycanda yoluxmaların baş verməsinin artıq demək olar ki, bir ilinə yaxınlaşırıq və bu bir il ərzində biz bir neçə çıxıllardan keçmişik və biz görmüşük ki, bu yoluxmaların sayı kəskin artır, sonra görülən tədbirlər nəticəsində yenir aşağı və açılışlara gedilir və yenidən yoluxmaların sayı artır. Yəni, bu tək Azərbaycana xas olan bir şey deyil, bu bütün dünyada belə dalğavari deməli, özünü əks etdirir. Biz ilk dalğalardan təbii ki, bir çox şeyləri öyrənmişdik və dövlət tərəfindən, hökumət tərəfindən çox səhiyyə sisteminin imkanların artırılmasına dair bir çox istiqamətlərdə addımlar atılmışdı. Burada həm təchizat məsələləridir, həm modul tipli yeni xəstəxanaların inşasıdır, xaricdən həkimlərin bura gətirilməsidir, treyninglərin keçirilməsidir və gördüyünüz kimi əgər biz iyul-avqust ayında qapanmaya getdiyimiz zaman yoluxmaların sayı təxminən 500 ətrafındaydısa, bugün biz 4000, gündəlik 4000 yoluxma sayında hətta dözə bilirik. Amma eyni zamanda heç bir səhiyyə sistemi limitsiz deyil, heç bir səhiyyə sistemi bu həcmdə yoluxmaları emal edə bilmir. Və bunu siz yəqin ki, artıq hamınızda hiss edirsiniz. Mən özüm səhiyyə sistemindən uzaq olan bir insanam, amma mən deməli, bu işlə məşğul olduğuma görə xəstəxanalarla daim əlaqədəyəm və görürəm ki, həkimlərimiz doğrudan da çox gərgin bir şəraitdə fəaliyyət göstərirlər. Onlar demək olar ki, əməlli başlı cəbhədədirlər və bu cəbhədə biz hamımız onlara gərək yardım olaq. Bu sistemin bu qədər yoluxmaların qarşısında durmasının, dura bilməməsinin belə deyək, fəsadlarını artıq hər birimiz yəqin ki, hiss edirik. Təcili tibbi yardım gecikə bilər,
xəstəxanaya xəstəni yerləşdirməkdə çətinlik ola bilər, hansısa dərmanın çatışmamazlığı ola bilər və təbii olaraq ki, bunlar da sosial şəbəkədə deməli narazılıqların ifadə olunmasına gətirib çıxarır. Amma hamımız başa düşməliyik ki, bunlar hər hansı bir insanın belə deyək, səhvindən irəli gəlmir. Sadəcə bizim sistemimiz böyük bir gərginlik altındadır. Bunu hamımız dərk eləməliyik və hamımız başa düşməliyik. Və necə ki, vətən müharibəsi zamanı hamımız birləşmişdik və bir düşmana qarşı mübarizə aparırdıqsa, burada da yəqin ki, belə bir birliyə böyük ehtiyac vardı. Sual ola bilər ki, bu dalğalar nə zaman bitəcək və cavabı da artıq aydındır ki, peyvənd olmayana qədər bu dalğalar davam edəcəkdir və biz məcburi olaraq belə qapanmaları getməli olacaq. Bugünkü qapanmanın da elan olunmuş, qapanmanın da biz hal-hazırda elan olunub da 18 yanvara qədər biz ümid edirik ki, bu nəticədə, bu qapanmanın nəticəsində yoluxmaların sayı kifayət qədər aşağı düşəcəkdir ki, idarə olunan bir səviyyə düşsün, həm xəstəxanalarda xəstələrin sayı azalsın, həkimlərimizə biraz müəyyən mənada bir nəfəs almağa imkan verək. Amma eyni zamanda da bildirmək istərdim ki, hal-hazırda biz də bütün deməli dünyada vaksinlə, peyvəndlə bağlı prosesləri izləyirik və hər birində iştirak edirik. Bütün deməli müxtəlif şirkətlər ölkələrdə hazırlanan peyvəndlərlə bağlı əlaqələrimiz vardır və onlarla danışıqlar aparırıq. O ki, qaldı bugünkü verilmiş qərarla bağlı, mən yenə də qeyd etmək istərdim ki, hörmətli Hikmət müəllim dediyi kimi, bu yeni bir, yəni burada yeni bir qapanma növü deyil. Demək olar ki, iyul-avqust aylarında bizim yaşadığımız həmin o rejimdir. Yeganə fərq ondan ibarətdir ki, deməli, bütün ölkə üzrə fəaliyyət məhdudlaşdırılır. Yalnız SMS və icazə qov portalı vasitəsilə hərəkətin məhdudlaşdırılması sadalanmış deməli 16-17 deməli yaşayış məntəqəsində tətbiq olunacaqdır. Bu yeganə fərqdir və bunun da əsas səbəbi ondan ibarətdir ki, bu belə deyək də çox böyük sayda olan yaşayış məntəqələrində SMS icazə sistemi daha özünü yaxşı bir üzə verir, daha effektiv olur.